Kiyev əsəbinə şərif qızı, Bakıda anadan olmuşam. Mən 95-ci ildə hal-hazırda 95-ci ildə masazırda torpaq almışam. Belə deyən əlindən torpaq almışam. O torpaq əsasında mən ev tikib yaşamışam. Hal-hazırda ailəliyəm, 3 dənə uşağım var. 3 uşağım var. Mən ondan sonra mənim başıma nələr gəlib. Mən 95-ci ildə Siyanfər müəllimin yanında, 96-cı ildə bələdiyyə yaralanda mən Siyanfər müəllimin yanına getdim. Getdim ki, mənim sənətim var, mən evimə sənət almaq istəyirəm. Qayıtdı dedi ki, sizin torpağı rusum, getirdim 800 manat, o var 100 manat, Şirvan vaxtında 800 manat pul verdi. Mənə sərəmcan verdi. O sərəmcan əsasında mən beləsinə qeydiyyat vəsiqəsi aldım. Evimə, yaşadığım hal-hazırda bu evimə qeydiyyat vəsiqəsi aldım. 2001-ci ildə yanvar ayın birinə. Sonra o yanvar ayın birinə mən 2001-ci ildə sənət aldım. Qeydiyyat vəsiqə evimə. Yəni pravsko oldum masasıra. Masasıra pravsko oldum. O vaxtdan hindiyəcə masasıra mən qeydiyyatdayam. Sonra mən yoldaşım xəstə idi. Yoldaşım xəstə idi, mən məcbur oldum 3 sot torpağımı, bir də evimin bir otağını razıda kupça elədim. Sonra razıda kupça elədim, satdım. Həmin 10 sot torpağımı üstündəki 3 sot torpağımı. Sonra 2005-ci ildə belə qeydiyyat vəsiqəsi aldım. Demə belə bir qeydiyyat vəsiqəsi aldım 2005-də. Sonra mən 2005-də yaşadım. Bir gün oturmuşdum evdə, ailəmlə oturmuşdum. Bildim evə 4-5 nəfər kişi girdi. Ki, niyə gəlmisi, kimsin müraciət edirsi, evə niyə gəlmisi? Dedi ki, bu evdə çıxmalısınız. Dedim, niyə? Dedi, bu evlər satılıb. Kim satıb? Biz o zaman verdik ki, kim satıb? Dedi, evlər satıblar. Bələdiyyə əlinə satılıb, icra hakimiyyət əlinə maraqlandı. Mənə dedilər ki, dur, çıx bayra. Uşaqları da götürür, çıx bayra. Dedi, mən əlimdə sənətim var, siz necə bilərsiniz, mən evdən çıxmalıyam? Dedi, sənə sənətin yoxdur. Kim dedi, Bayramov İdayət, bir də ki, Makli, İqbal, onlar gəlmişdilər. Mən sənətlərimi göstərəndə, mənə dedilər ki, sənətlərim saxtadır. Mən arxiv, yəni Betidə, mənim arxivdə də sənətlərim var. Betidə də var, arxiv sənətim. Sonra biz Betiyə getdilər, ora-bura getdim, müraciət elədim bələdiyyə, müraciət elədim icra hakimiyyətinə. Araşdırma aparandı, həqiqətən mənim Betidə sənətim çıxdı. Sonra sənət əsasında mən belə bir tıx pasportuna çıxarış aldım. Tıx pasportum, bu da çıxarışım. Bu da evimin, torpağın, yergi planı. Çıxarış. Bu sənətlər əsasında almışam. Neysə getdilər, gəldilər ki, yox, bunlar hamısı saxtadır. Siz evdən çıxın. Evdə gəldilər, bizi döydülər, yoldaşımı tutdular. İş getdi Kitabşırın Rayonu Məhkəməsinə. 2007-də mart ayında mənim yoldaşımı Abbasov hakim, Abbasov Şəmsəddin bir çayla bunu tutdular, türməyə həbs göndərdilər. Mən yenə ora bələdiyyə icraat edir, yalvardım, o çox yerlərə müraciət edəndən sonra dedilər ki, bunların əlində sənət var. O sənətlər də ki, bu çıxarış əsasında, deyilə bu belə çıxarış əsasında bunlar bir adamındır, Bayramov İdayət Əbdüloğlunu. Bayramov Afiq oğluna satıb həmin bu sənət. Bu Bayramova Təzəgül Sümayi qızı Bayramov İdayətinin arvadıdır. Biz də bu arxiv kök, arxivə də getdi aldıq Bayramov İdayətinin adına. Onların heç bir masazıda qeydiyyatı yoxdur, arxivdə də sənət yoxdur. Qeydiyyatları yoxdur, nədə ki, çıxarış əsasında onların sənətləri yoxdur. Saxta sənət əlinə, başqa yollarla belə çıxarışlar alıbar. Nə ki, mənim cəmaatı evlərini tutur, torpaqları, boş torpaqları götürüb satırlar, ev tikirlər, tokun altını göstərdim, sizə yolun qırağındakı bu sənətlərlə, bu eyni sənətlərlə satı-satı gedirlər. Gəldilər, mənim torpağım var, göstərə də bilərəm. Onsuz torpağımı zəbd edib satırlar, yaşadığım evimi də. Demə bu çıxarış əsasında satdığım evimi də satıblar ki, bunlara bizimdir. O naxir məhkəmələrdə, ailə məhkəmə, Abşeron rayon məhkəməsi qeydi verdi ki, qanun verdi ki, ev sökülsün. İran Ataşıoğlu, 1995-ci ildə Masazı qəsəbəsində yaşayıram.
Bura, bu həyəti, bu evi, buralı hamısını mənə batlaşdırmışam öz vəsaitim hesabına, öz pulumla. Bələdiyyənin, şəxsən bələdiyyənin göstərişi ilə. Bura bataqlıq olub, qamışlıq olub. Burada insan yaşayası yerdə ölüdür. Burada da heç kim yediyanmırdı. Buradan hamı qaçırdı. Buranın bələdiyyəni çağırdım, qonşuların iştirakı ilə. Evim işim olduğunu yer. Dedim, bu yerin gəlsi kimsə, gəlsin, çıxsın ortaya, abadlaşdırsın. Bugün uşaqlarım qırılır, özüm qırılıram. Bələdiyyə gəldi, köyünə çoskovumuz, o gəldi. Kənd səvətindən gəldilər, yerə baxış etdilər. Qonum qonşunu da hamısını yığdıq bura. Şəxsən özüm yığdım qonum qonşunu. Bir dənə akt təkdi bələdiyyə. Dedi, kimin səyət, o düzəlsin, qonşular da onu təsdiqləsin. Qonşular da razılaşdı. Heç kim qabağa vermədi sinəsin. Bələdiyyə qayıtdı ki, mənim büdcəmdə pul yoxdur, təzə gəlmişəm. Əgər imkanım varsa, sən abadlaşdır. Ya torpağla əvəz eləyərəm yeri, ya da ki pul ödəyərəm, satarım pul ödəyərəm. Nəsə deyim, onda qonşular qol keçsin, aqlaşdırsın, siz də qol keçin, mən işə başlayayım. Mənim də qapımda heyvanım var idi, maşınım var idi, varım dövlətim var idi. Kasıb dövlətim, indi kasıbam. Mən də bələdiyyənin sözünü qulaq asaraq başladım, nə əlimdə nəyim var bu həyəti abadlaşdırmağa. Qamışlığı, 2000 maşınadan torpaq döşdüm bura, kanalizasiya sistemi keçdim, yolu düzəltdim, abadlaşdırdım, bütün varımı yoxumu qoydum bura, qonşuların işləşinə. Üstündən bir il keçdi, bir qrup cinayətkar dəstə evimə basqın elədi, evdə oturduğum yerdə, girdilər evimə ki, bura bizimdir. Dedim, qardaş, buranı mən abadlaşdırmışam bələdiyyənin göstərişi ilə. Əgər həqiqətən də sizinsə, gedin bələdiyyə var, dövlət var, qanun var. Gətirin, gəlsin, versin yeri sizə. Sənədlərinizi də çıxardın, qoyun ortaya. Bu yer, bu ev mənimdirsə, burada bələdiyyənin, dövlətindir. Sənədinizi görsədim, verin şeyə, bələdiyyə gəlsin, alsın, versin, bələdiyyənin mənə verəcəyi var. Dövlətlə mən müqavilə bağlamışam. Ondan sonra mən keçirim qırağa. Qayıtdı, biz bələdiyyə də tanımırıq, dövlət də tanımırıq. Dedim, elədirsə, mən də sizi tanımıram. Yoldaşımı döydülər, şahımı döydülər ki, çıxmalısınız burada. O vaxtadan kəsirlərdi bunlar. Yoldaşımı döydülər, şahımı döydülər, dedim, bu ilə heç anlası deyil. Bura siz gələ bilməyəcəksiniz. Əgər dövlət qanunla gəlsə, dövlətinə mən dava eləmirəm. Amma sizin yerinizə. Nəsə sözüm elə yox. Bizim işimiz getdi, düşdü məhkəməyə. Məhkəmədə də bizim işimizə Şəmsəddin Abbasov baxırdı. Şəmsəddin müəllim İşi uzadı, elə bir vəziyyətə gətirdi ki, mənim özümə cinayət işi açdı. O başda mən bir otaq ev tikdim, o vaxtı. Özü bələdiyyənin göstərişinə. Dedim, bu evi burada ona tikirəm ki, bura gələcəkdə kimə də versin, instrumentin yığar, nəyin yığar, bu dövlətindir. Adı mənimdirsə, amma dövlətindir. Dedi, hə, yaxşı. Həmən o evə görə hakim mənə 6 ay iş verdi. Bir də kişi burada idarət Bayramov. Getdi, başım vurdu duvarı, qaşım balaca cızdı. Getdi banisada yıxdı özünü yatdı, gəldi ki, bəs Seyran məni vurub. Ekspertdən çağırsan, mənə də 6 ayda buna görə mənə iş verdi, getdim türmüyə. Elə zal sud mənə tutdular. Məni məhkəməyə, Bayram Vidal müraciət elədi, Abşovranın məhkəməsinə, Sevid Quliyev baxdı. Sevid Quliyev ekspert göndərdi, ekspertdə Azər Əhmədov. Mənim boş torpaqları Bayramov idarəsinin evini çəkmədi. İminə mənim onsa torpağımla evimi çəkdi ki, cüya bu ev də onsa torpaq Bayramov Afrika əsasında sənəddir. Çıxarış onundur. Alataydan alıb. Bayramov Afrika dedi ki, mən Alataydan almışam. Amma Alatay qardaş xanovunda masazıra vaxtı ümumiyyətlə yaşamır ha. Qeydiyyatı da yoxdur. Və hələcinə gəldilər, qərar verdilər, ekspert Azər Əhmədov şəxsə mənə dedi ki, 300 manat pul verdi, nə? Mən sənə xeyir və ekspert düzəltdim, amma mənim sənətim var, qanunu sənindir, deyir. Amma mən sənə verdim, mən o sənə adını təsdiqləyim ki, ev sənindir. Mən də dedim ki, mənim pulum yoxdur, qanun nedir, o da olacaq. Sonra məhkəmə tezədən yenə oldu, göy ekspert olan xeyrini verdi, Bayramov idarəsinə, Afiqin tezə günü xeyrini verdi. Sevid Quliyev mənim övümü sökülməyinə qərar verdi. Mən müraciət edirəm apellyasiya məhkəməsinə ki, düzgün qanun deyil də, ləğv edilsin. Sənədlər əsasında o qətnamə ləğv olunsun. Qətnamə də Şəmsəddin Abbasovun yanına getdi, onlar mənə öz vəkillərini verdi, Coşqun İskəndarov. Coşqun mənim vəkilim idi, məndən 1000 manat pul aldı ki, mən bu işi ulu verəcəm sənə. O da ki, qəşəncənə, Coşqun, nədən gedirəm, götürmür, şeydir. Məndən pula alıb, onların xeyrini işlədi. Satıldı mənim vəkilim, deyilə vəkil satılmır, amma satılır. Mənim sənədlərimi yığdı, dedi, sənə xeyri və deyil, sənin də torpa. Sənin əldə çıxarışın, baba, burada da göstərdi ki, mənim 7-8 otuz yaxın mənim torpağım var. Hal-hazırda da var, beti də təsirləyir. Sonra getdi Şəmsəddin Abbasov mənim işimə baxdı, dedi ki,
qətnamə qüvvədə qalacaq. 2 ay ərzində ailə məhkəməyə müraciət edə bilərsiniz. Mən yenə də müraciət edirəm tədirdən ailə məhkəməyə ki, ailə məhkəmədə yenə qüvvədə saxladı. Saxladı ki, bu evdə sökülsün, buradan da çıxsınlar. Mən də sizə müraciət, mən də qaldım belə ağlayala ki, mən hara gedim? Kimin yanı, kimin ətini yapışım ki, mən 3 dənə xəstə uşağım var, bir o qızım kordur, bir də xəstədir, psixoloji xəstədir, bir nömrədə məşdaqda 6 ayda bir geri maricə alır, yatır, yeri gələndə maricə alır, mən özüm xəstəyəm, əsəb xəstəsini düşmüşəm, zobumda var, yoldaşım özü də xəstədir, dürmədə xəstə gəlib, maricəsində imkanım yoxdur maricə eləməyə, xahiş edirəm sizdə, mənə kömək eləyir, mən bu ictimailəşdirim ki, haradasa bir qanun çıxa bilər, kömək eləsin mənə. Hələ də bələdiyyə dəfələrlə getmişəm. Bələdiyyə də alladır, yalan danışır. Doğuşan diqqət, tacı deyir, tut. Mənə diqqət, tacı deyir, tut. Bunlar deyir, orada deyir ki, sənədləri var. Heç nə eləyə bilməzsən. Deyirəm, onda mənə heç nə eləyə, mənə başqa yerdən torpaq ver. Satmışsınız da, hamı satmışsınız. Ver mənə başqa yerdən torpaq, mən çıxım gedim, oturum başqa yerdə. Onu da vermir. Amma ki, burada da çıxmamış şeylər, sökbiz, mən hara gedeyim? Kimə müraciət edeyim? Mən məcburum, Allah köməyiniz olsun. Ümumiyyətinizin sizə ki, mənim işimi ictimailəşdirəsiniz. Vatdaşdırmışam. O evi də mən tikmişəm o vaxtı. 2007-ci ildə. Buranı da 2004-dən başlamışam, 2007-dən vatdaşdırmışam. Bataqlığı dusuluyordu. Oradan xətti var, kanazası xətti var. Buradan keçir həyətimin ortası ilə. Həmən bu həyəti abadlaşdırmışam. Bu həyətdə bu yolu da mən özüm də, həyətim də yol keçmişəm. O yolu da mən abadlaşdırmışam, yuxarı yolu. Hamısı bələdiyyənin göstərişi ilə bunları mən abadlaşmışam. Mənim qonşumda yaşayan Bayramov Vidayət və onun yanında olan bir 5-6 maklet hələ düzlər. Gəliblər bu həyəti, saxta sənədlər çıxardırlar adlarına, dövlət zatı tanımırıq. Bir də ki, mənim bu yaşadığım bu evi, bir də ki, bu həyətimi. Burada saxta sənədlər çıxardıblar ki, söksünlər. Buraların hamısını, bu evlərin hamısını, həmən Bayrama Vidayət satıb, bu yüksək gərginliyi topuqların altında o satır, yuxarı məhəlləndə o satıb, hələ azmış kimi gəlib buraları da satır. Özə heç... Ha, hamısın. Bu 10 minli toqları görürsünüz, dövlətindir də. Bu adamın heç kimlə qorxusu yoxdur. Yaqın ki, bunun arxasında bəzi məmurlarımız deyanır ki, bu heç nədən gəlinmir. Tikə-tikə də gedir, sata-sata də gedir. Bu evlər, gördüyünüz bu evlərin hamısını bu kişi satıb. Bir sənət əsasında. Kimə də deyirsən? Deyir, o Hollanda kişi dediyiniz kimdir? Bayramo Vidayət. Maklerdir. Bunun da ki, bir dənə sənətlə, kopyalatdırır. O, yoxlasalar, yoxlasalar. Luboy notarusda onun adına sənətlər çıxacaq, cəmaatın adına. Hansı notarusu yoxlasalar, bu kişinin adına alqı-satqısı var. Ki, satır notarusuna, keç sənət verir, keçirdirlər adlarına. Bu yüksək gərginliyi deyə cəmaatın özünü də alladıb. Kim verəcək bunu? Salı dövləti də ziyana. Hamını yığır bura, dövləti də salır ziyana. Ki, güyər ki, bu sənət alacaq. Heç kim də ona sənət verən deyil. Bu yüzden de gedirlər çeyiz notarius, sənətləşdirirlər, keçirdirlər cəmaatın adına. Pulunu da alırlar, kim yiyir, necə yiyir da onun özləri bilər. Onun babalı özlərini. Amma öncə gəlib indi axırda da mənil işlər. Ki, buranı abadlaşdırmışam. İndi bir dənə qalan yer bu idi, abadlaşdıran yer bu idi. Bunu da gəlirlər ki, bunu da alsınlar, gitsinlər. Bunu almağa yox, bunu dövlət məndən ala bilər. Mən gene də deyirəm, dövlətlə vuruşmuram, dövlətlə dövlətçilik eləmək olmaz. Gene də qanunsuzluğa da qarşıyam. Mən qanunsuzluğa qarşı dayanmışam. Gəlsin dövlət dövlətə təhvil verir. Biz də çəkir araşdırıbızı görə, ictimailəşdirıbızı görə çoxlu-çoxlu təşəkkür edirəm. Sizin rəhbərinizə çoxlu-çoxlu təşəkkür edirəm ki, nə yaxşı ki, bu televizyon kanalları var, cəmaatın dərdinə şəriksiz, Allah köməyiniz olsun. Nə yaxşı sizin bu kanalımız var, biz sözümüzü prezidentə çatdıra bilirik. Allah rəhbərinizin də canı sağ eləsin, sizin də canınızı sağ eləsin, bizə də köməklik eləyəsiniz.